Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Bugün həftənin 4-cü günü, yanvarın 13-ü, 2022-ci il. Beyləqan Mal Bazarı. Videolarımızı bəyənib, kanalımıza abunə olmağı unutmayın, zəhmət olmasa, əziz izləyicilər. Qardaş, sabahın xeyir olsun, Allah bazarı versin. Neçədir bu balalı nəhlə? 1600-1700. Hansıdır 1600-1700? Alay nə 1600-də, qara nə 1700. Qardaş, südləri nə qədər olur axşam səhəri? 1 litr 10 litr. Balaları erkəkçi? Bir erkəkli, bir dişi. Alan balası erkəkçi? Dişi. Dişi. Alan balası yəqin ki budur. Qaran balası da budur. Qardaş, südləri nə olur? 1 litr 10 litr. Bitirməz, 10-11 litr. 10-11 litr. Bir erkəkli bu dişi. Çək. Nə basın? Oynayın yersin, çox gəcələr. Allah bazarınızı versin, qardaşlar. Allah xeyir versin, xeyir olsun. Allah nəyin balası, ala buladı. Bu qara nəyin balası? Elə indi satılır. Orada pul çoxdur ağa. Deyir say gör da normalı sən. Sən say normalı gör. Sən pulun mən az götür 4500. Sən pulun normalını gör. Mən hansını alsam, hansı nəyə çatan pulu götür. Onun şeyi əlavə elədiyi pulu say. Hə də gəl, pulu götürəcəksən. Kim yad adam? Yo özən də. 4500 onunla mən 600. Bunu belə qanısan sən. Bəli, bəli. Tamam, sonra biz də say. Bunu biz de sayacağız kanka. Alırlar da. Ece balası erkek. Allah Allah. Ne var Allah. Xeyirli olsun. Mən sayıb xeyirli olsun. Xeyirli olsun. Neçə aldın qadan? Neçə aldın? 34-də, 34-də. Allah xeyrinizi versin. Çox sağ ol, çox sağ ol. 3400 manat. 3400. Rekord. Həm 3500 adam bunu deyir, südü də 30-32 litr süd verir. Bu alındı 34-də. 3400 manata. Allah xeyri versin, alanın da satın. Çəkilsən, çək. Hörmətli izləyicilər, belə düya var birinci qarına. 2000-ə deyilir. Hörmətli izləyicilər, belə bir nəh var. Qardaş 2300 manata deyir, 10 litr süd verir, balası da erkək. İkinci qarına düyə. Kimin 200 manata da bu deyilir, erkək bala ikinci qarına.
8 litrede süt verir. Elə bir nətə var qardaşım, 3 dənə nəyi var qardaşım. ...2200'e deyir, ikinci qarına 10 litre de süt verir. Balası da dişidir. Kardeş, Səhmət olmasa bizim izləyicilər üçün də bir dənə əlaqə nömrəsi ver. 051. Bəli. 634. Bəli. 051 634. 34 34. 34 34. Qardaşın 3 dənə malı var. Kim istəsə əlaqə saxlaya bilər. Bu 3 dənə inəklər qardaşındır. Həm sabahın xeyir olsun. Allah bazarı versin. Sağ ol, sağ ol. Neçədir bu düyələrin qiymətləri balalı? Burası subaydı. Bəli. 850 deyirəm. Bu da balalıdır. 650. 1650. 1650. Erkək bala. Nə qədər süt verir axşam səhər? 5 litr. 5 litr. Allah bazarı versin. Evet. Kardeş, sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir balalı? 1000 manat. 1000 manat. Neçənci balalı yanında? Birinci. Birinci. Südü nə olur axşam səhər? 1-2 litr, 3 litr. Balası erkək dişi. Allah bazarı versin kardeş. Ancaq mallar çıxacaq, nə bazar? Qardaş, sabahın xeyir olsun. Allah bazarı versin. Qardaş, nə istəyədir bu deyə? 1200 manat. 1200 manat. Vallahi mən də al verirəm. Buranı artıq mən al verirəm. Boğazdır. 5 aylık boğaz, sönümü olan. Belə sağılır, yoxsa yox? Hə, sağılır. Bir evinə sağılır, 5 litre sürdür. Belə doğanda, təzə doğanda 10-12 litre sürdür. Allah bazarı versin, qardaş. Hörmətli izləyicilər, bax belə bir nəh var. 1700 manata deyilir. Axşam səhər 7 litr süd verir. 4 aylıq da boğaz. Erkək bala yanında. Kardeş, sabahınız xeyir olsun. Allah pazarınızı versin. Neçəyədir balalı nəhlər? O düyə neçəyədir? 1900. 1900. Neçənci baladır yanında? 3. 3-cü balalı. Südü nə oldu qardaş axşam səhər? 10 litr. Bəs bu neçəyədir? O da sonu 1700. 1700 manata. Erkəkdir bala, dişi. Erkəkdir. Südü nə oldu axşam səhər? Allah bazarınızı versin. Allah alana da, satana da xeyir versin inşallah. Bunun da balası maşındaşdır. Çidir.
Kardeş bu neydi bana? 1200 1200. Kardeş bu neydi yadı? Para neydi? 1400 Hem sütü ne oldu akşam seher bile? 10 litre akşam seherdi. 12'de 6 litre. Birinin evine ikisini aldım. Aldın. Gel buraya. Elim hayırlısı. Kardeş sabahın hayır olsun. Sabahın Allah pazarı versin. Neçeye de bu balalı ne kardeş? 1450 manat. 1450 manat. Neçen de balalı? Balası. Balası erkek dişi. Erkek. Kardeş sütü ne oldu akşam sen? 5 metre sütü. Yakşı yer. Allah pazarı versin. Bu kırmızı ne neyse sen? Kırmızı ne etti 15'e? 15'e. Ne sence bala? 4. balası. 4. balası. Erkek dişi bala. Dişi dişi. Sürü ne oldu kardeş? 6 litre yetti. 6 litre. Allah pazarı versin kardeş. Kardeş sabahın hayır olsun. Allah pazarınızı versin. Neçiyədir bu danaların qiymətləri? 26'ya. Sütü 26'ya. Allah pazarı versin kardeş. Kardeş sabahın hayır olsun. Allah pazarı versin. Neçiyədir bu diyaların qiymətləri? 13'dan deyir kardeş, 13'dan. Kəsiyə yedir, ha? Kəsiyə Kardeş sabahın xeyir olsun, Allah pazarı versin. Neçiyədir danaların qiymətləri? 820 ilə. 820 ilə. Dişi Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Neçiyədir bu danaların qiyməti? 5.50. 5.50 ilə. Erkəkdir bunlar. Evet. Bunlar neçiyə? Bunlar da 4.50 ilə. 4.50 ilə. Hə, gəl bura mənə qardaş. Sən gəl bura. 10 neçiyə? Həm dananın qiyməti neçiyədir? 800.50. Erkək dana. Allah pazarı versin. Sabahın xeyir olsun. Allah pazarı versin. Neçiyədir bu danaların qiymətləri? 550 ilə. 550 ilə. Erkəkdir yoxsa dişi? Dişi, dişi. Həm sabahın xeyir olsun, Allah pazarı versin. Neçəyədir bu danaların qiymətləri? 5.70. Bunları 5.70. Bunlar da 6 ilə, hə? Bunlar da erkək, hə?
Qardaş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçəli qardaş buradan alan qiymətlər? Cütün 14-də deyil. 7-də Allah pazarı versin qardaş. Hörmətli izləyicilər, bax belə danalar var. Qardaş 5.50-dən deyir. Eləmə də, sən elədim. İkisini satdı. Qalanı da 5.50-dən deyil. Sen de bu kardeş sabahın xeyir olsun. Sabahın Allah pazarınızı versin. Neçədir danaların qiymətləri? 6.50 odur, 6.20 odur onu deyirəm. Bu neçə qırmızı? Qırmızı 6.50-yə. 6.50. Bu neçə? 6.20-yə. 6.20. Dişi deyiksə? Erkək. Hörmətli izləyicilər, bax belə saxlamağa gedən danalar var. Qardaş 3.20 ilə deyir. Yəni belə kom götürən olsa aşağı yeri var. Buyurun, baxın. 3-4 aylıq danalardır. Yani izleyiciler sadece gelirse olur da dana siz demişler. Bəli, bəli. Çox. 50 tane, 60 tane, 40 tane, 30 tane bakır da olur, her hafta olur. Firmalardan getiririk biz malı, pazardan almıyoruz. Yaşa sağlamda danalar. Qardaş, zəhmət olmasa bizim izləyicilər üçün bir əlaqə nömrəsi ver. 050. Bəli. 299. Bəli. 49. Bəli. 04. Alan olsa da belə danalar yəni 320 manatdan verərik. Yəni maşınımız da var. Gələr yəni razılaşarıq. Alan olsa aşağıda yer ola yəni. Ay, biraz yəni baxır almağın adına. Çünki seçmələrin asa yox. Amma belə yəni topa alsa, kom alsa yəni 320 manatdan. Yəni bir kəvə 310 manatdan verərik. Maşınımız da var yəni. Benzinimizi, zadımızı tükər, eri yer, həmin baxır yerinə də, nə apar boşaltmada maşınımız da var. Süper dan dolalar, sağlam al danalar, dana qardaş. Sağlam mallar. Kimə nə qədər lazım olsa, yəni bizdə paslayanı bu mal olur. Yəni zəng edib, əlaqə saxlaya bilərlər, 24 saat. Yol ver! Neversen? Neversen? Kardeş sabahın xeyir olsun. Her vaxtın xeyir. Allah pazarı versin. Allah köməyimizin. Kardeş neçəyədir danalar? 7 ilə. 7 ilə. Erkək danalar 7 ilə. Alan olsa da aşağı yer olar. Var, cüt alan olsa 1350. 1350. Allah pazarı versin. Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir bu danaların qiymətləri? Bunlar 7 ilə. 7 ilə. Erkəkdir. Ha, erkəkdir. Qardaş sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir bu dana var? O 5.50. 5.50. İşidilər? Bəli, bəli. Ha, bu neçəyədir? 4.70. 4.70.
şansı var ya. Sen ne istedin? Çeşme. Aha bu hale Həm sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir bu dananın qiymətləri? 800 manat. 800 manat. Erkək dananın 800 manat. Qardaş bu neçədir? 1050. Qardaş sabahınız xeyir olsun. Allah bazarınızı versin. Neçədir bu dananın qiymətləri? 13 manat. 13 manat. Bizi çağırır. 13. Bu ne çeydi kardeş? 13.50. Akula. Hem sabahın hayır olsun. Allah pazarı versin. Yo yo, ne şeydi bu zaman olan giymetler? Ne? Hörmətli izləyicilər, belə danalar var. 11 yarımdan deyilir. Yani bazarın qiyməti biraz qalxıb, hər danada 150 manat. 100 manat fərq edir. Hadi ağsaqqal da çək. Hadi. 11 yarımdan deyilir. Qardaş, neçədir bu dananın qiyməti? 1000 manat. Erkək dananın 1000 manat. Həm sabahın xeyir olsun. Sabah xeyir, Allah sabah. Pazarı versin. Sağ ol, qardaş, sağ ol. Həm neçədir bu dananın qiyməti? Hər qiymətə var. Mal. 1200-ə var, 1300-ə var, 1100-ə var. Yəni, razılaşmaq. Həm qiymətlərdə artım var bazarda? Hə, qalxıb, mal qalxıb. Neçəli bunlar? Bunlar yaxşı olsa 550 manat. Gör gəli. Hörmətli izləyicilər, bax belə şey danalar var. Həmin 940 manatdan deyil. Qardaş, sabahın xeyir olsun. Allah bazarı versin. Neçədir bu danaların qiymətləri? 17.5. 17 yarma?